şok geçiren de var. Ve mevzu Rekkase Fatime Feteliyeva. Böyle bir paraşa bırakıp ki güya neçem 2000. yılda ben onun dükkanından Arap kostümü götürmüşüm. 2000. yılda 2000 dedi de 2000. yılda ben toyum 1996. yılda olupsa 2000. yılda benim 1 yaşında oğlum vardı ve ben hiçbir meclise, hiçbir toya gitmirdim. Ümumiyyətlə, mən evdar qadınıydım 2000-ci ildə. Ve Bakı metropoliteninde tunel qurğularının rəisi olan Novruz Cəfərovun gəliniydim. Rəhmətlik Novruz Cəfərovun. Bu bir. Yox, 2000-dən bu yana, nə bilim, 2005, 2006, 2007 filan deyilirsə, heç mən onda, 2000-də mən Fatiməni də tanımırdım. 2000'den üzü yuxarı, ne bileyim 5'den yuxarı deyilirse, 2005'den yuxarı mən artık toylarda Tamada qismində çıxış edirdim. Ve Tamada qismində de çıxış ederken təbii olarak o kostüma mənim ihtiyacım ola bilməzdi. Eğer xınayaxtı dövrümüzü hesaplasaq, bu edir 2013. 2012 belə. O zamanlar Fatimə Fətəliyevanın bir xonça dükkanı vardı ve həmin dükkanda milli paltarları, kostümları, müxtəlif rəqslərin kostümlarını kiraya verirdi. Ve həmin müddətdə de tanıdığımız yalnız o dükkanı idi ki, orada prakat paltar verilirdi ve oradan da gruplar üçün rəqs paltarları götürürdük. Dəfələrlə milli rəqslərinin paltarlarını mən həmin dükkandan götürmüşəm. Həmçinin də ərəb kostümlarını götürə bilərəm. Belə ki, burada indi bir gülməli məsələ odur ki, mənə çoxları yazır ki, hara getmişdin, hara getmişdin? Fatimə də mənə deyir ki, paltarı götürüb hara getmişdin? Mən indi bilmişəm ki, sən demə Fatimə oriental oynayan imiş. Mən onu bilmirdim. Mən elə bilirdim, indisk oynayır. Bu yaxınlarda bir paylaşım etmişəm ki, bir rəqqasə reklam etdiyi məkanlardan birini zəng edib, ağzına gələn deyib, xülasə ki, mən niyə çağırmırsınız, mən incə-mincəyəm, o kör köbutdur. Mənim, belə deyim də, bax, bu muskullu isti bədənim var, bax, bu bədən. Bu həmişə belə olub. Mən selotik olmamışam da. Yəni mən həmişə tutarlı, hünərli bir adam olmuşam. Həmişə mənim baba belə, bax görürsünüz, bax, mən belə qız olmuşam həmişədən. Bunu göstərib kimisə qorxutmuram. Yəni belə olmuşam da. Mən belə lırt, ayaqda ölən, əyrimçə olmamışam həyatım boyu. Və indi sizə sual verirəm. Fatimənin parametrlərini gözünüzün qabağına gətirin. Fatimə 1.50-dir yəqin də boyu, bilmirəm. 1.50 olar, 1.55 olar. Da ondan yuxarı düşünmürəm onun boyu var. 1.56 olar məsələn. Hə, lap özünü öldürsün 1.60 olsun ki, bu rəqqasə standart boyu deyil də. Beynəlxalq rəqqasələrin standart boyu 1.70-dən yuxarı olmalıdır. Yəni 1.50 boyu İncə də bir qadındır. Olsun bunun dalab çəkisi 48 kilo. Aha özünü öldürsün 50 kilo. Hə, sonra. Mən də ömrü boyu 85-dən 80-ə oynamışam. Yəni minimum 80, maksimum 85 kilo çəkim. Boyum da 1.74. Fatimənin kostümünü mənim üzərimdə təsəvvür edirsiniz. Lap tutaq ki almışam deyirlər. O, mən onu neyini yapa bilərəm? Fatimənin kostümü mənim haramda dayanar, məsələn. Oriental kostüm peşəkar bir kostümdür. Onu kiraya verirsənsə, ki bizim qruplarımız var, bu yaxınlarda çox möhtəbər məmurlarımızdan birinin balasının xınası idi, bizə 8 oriental kostüm lazım oldu. İndi biz bunun birini
Renkadan birini, Kama'dan birini, Ayten'den birini, Aygün'den bile bile yıksak, onda bunların hamısı bizim arkamızca durup desek ki, göresem bu paltarı bu neyin yer? Fatime, sen ne iş gördün? Ben senin adını çekmemişim. Ben senin sözünü danışmamışım. Ben ümumiyetle bilmirdim sen oryantal oynuyorsan. Hansısa oryantal reksin ifratına varan bir rekkasiye müracaat etmişim. Orada özümü niye görmüşsen? Ve niye bu hədde çatdırdın ki, məhkəmə predmeti olan şərəf və ləyaqətin alçaldılmasını dilinə gətirdin? Mən qürurla deyirəm. Mən əsgər anasıyam. Mən müəllim anasıyam. Mənim uşaqlarım içki nədir bilməz. Mənim uşaqlarım pis vərdişlər etməz. Mən vətənə qeyrətli oğlanlar böyütmüşəm. El oğlanların anası gedib gizlində oryantal oynamaz. Mənim öz qaydalarım var. Özümə qoyulan qadağalarım var. Sənin sözünə inanan sənin tayların olar. Sən ağılda insanlar olar. Bax, evində belə icazə vermirdilər o videonu sənə çəkməyə. Döndü, orada bakal idi, nə idi? Sən bütün hallarda üzr istəməlisən. Bütün hallarda. Ya belə necə ki öz səhifəndən açıb ağlına gələni danışanda özünü idarə edə bilmədiyin üçün biraz özünə çəki düzən verib elə buradan da öz aynanla, öz səhifənin aynasından da oradan məndən üzr istəməlisən. Çünki mən sənin adını heç harda çəkməmişəm. Ya da dediklərini sübut eləməlisən. Səndən kostyum götürülübsə, bu bir dükandısa, hanı sənin çəkin. Bütün hallarda sən dükandan bir kostyum satmışsansa, bunun çəki var. Prakat vermişsənsə, bu da ödənişlidir, bunun da çəki var. Sən dediyin ili yadına sal, hansı ildirsə. Həmin ilin vergi hesabçasına gir. Həmin o vergidə bax gör ki, həmin kostyumu neçəyə vermisən, kimə vermisən və həmin ilə qədər vergi ödəmisən. Çox maraqlı gəldi mənə. Sən nə iş gördün, Fatimə? Sən bir əskər anasının əxlaqına deyilmi uzatdın? Mən özümü heç kimdə reklam eləməmişəm bugünə qədər. Mən, hey, eşidirsiniz, mən oğlum əskər göndərdim deyə bağırmamışam ki, sən eləsən, ölkə ilə bir olardı. Mən düşünürəm ki, bu mənim oğlumun borcudur, getməlidir. Amma mən ordumuza oğul verməmişəm ki, burada mənə kimlərsə əxlaq dili uzatsın. Məni bu ölkə qoruya bilmirsən, əskər anasını bu ölkə qoruya bilmirsə, ona rəqqasələr belə dil uzadırsa, o zaman mən ölkəmdən sual verəcəm. Mənim qeyrətimi qoruyan oğlu sizə niyə vermişəm ki? Vermişəm ki, mənim müdafiə eləyən olmasın burada. Namusuma dil uzatsınlar. Olar bu. Olmaz. Demək ki, dövlətin qanunları var. Dövlətin məhkəməsi var. Gələrsən ora, 28 marta qədər məhkəmələr bağlıdır və xəbərim olduğuna görə eşitmişəm ki, martın 28-də də sən özünə doğum günü keçirdirsən və həmin günü təəssüf edirəm ki, mənim sənə hədiyəm məhkəmə olacaq və məhkəməyə qədər sənin üzr istəməyə şansın var. Elə də üzr istəyəcəksən, belə də üzr istəyəcəksən. Çünki səndən biri paltar alırsa, o paltarı pis niyyətə istifadə eləməyini sən düşünə bilirsənsə, sənə müştəri gəlməməlidir. Gəlinlər var ki, özün də yaxşı bilirsən. Elə bir şeylər istəyirlər ki bizdən. Biz həmin onların istəklərini yerinə yetirərkən,
Sakin dururum. Sen bugün böyle bir Rex grubu, böyle bir ordusu, 51-52 nefer adamla hanaya giden böyle bir ordusu olan insanın uniforma istemeyini ayrı yere yozmuş. Üste gel, çekine bak, çekime bak. Senin paltarın benim ayağımın birinden geçmez. Çünkü ben etli budda adamım. Ben böyle ayak dölen, eğrimçe dölen. Sana ayrımcı demir ama yani benim görüntümle sen uygun gelmişsin. Sen paltarını ben götürebilirim. İmkanı yoktu. İşçilerim götürebilir. Sefer öncesi komandamdan kimese lazım olabilir. Bunu seninle ben alabilirim. Milliler de ben alırdım. Ama ben senin paltarını giyinebilirim. İmkanı yoktur. Odur ki o değil seni yumağısını. Ben danıştığım için cemaat mi pul verir. Oynadığım için vermir. Oriental rekkaseler de tehkir eleme. Oriental reks büyük bir medeniyettir. O kostüm de çok değerli bir üniformadır. Onlar tehkir eleme olmaz. Niye böyle yavaş danışırım? Çünkü gece saat 3'e yakınlaşır ve ben ziyafetten gelip ancak oldu giyinip aynımı değişene kadar bir çayım içene kadar vakit gitti. Seninle mülayim danışıram. Bugün anan bana minnete yığmıştı. Anan dedi ki siz barışmalısınız. Ben indi başa düştüm ki sen demesen benimle küsleymişsin. Benim de haberim yoktu. Benim haberim olsa geçen haftalarda benden Xəzər magazin soruştu. Toya Fatime'yi çağıracaksın. Dedim niye çağırmıram Fatime düşmen balası diye ki. Özünü de çağırırım, erini de çağırırım. Ben seninle küslü olsam. Bunu niye diyeyim ki? Sen haçan küsen de önce bize bir haber ile yaxşı. Haber et ki ben indi seninle küslüyüm. Sonra bir de barışmak fikrine dalanda bir de yığarsan ki ben seninle barıştım. Ama ekrana Nazile Seferli diye namus ləkəsi ata bilməzsən. Mən iki oğlun, iki qeyrətli oğlun anasıyam. Özündən sonra girdən gələn nəslə problem açma. Yaxşı, sağ ol.